Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Zəngəzur dəhlizinin açılması 10 noyabr bəyanatı çərçivəsində razılaşdırılıb. Telegraf.com xəbər verir ki, bunu Ermənistan ordusunun baş qərargahının keçmiş rəisi General Movses Akopyan deyib. General Türkiyə və Azərbaycanın Ermənistanın dəhlizin açılması ilə bağlı öhdəlik götürməsi ilə bağlı verdiyi bəyanatların təsadüfi olmadığını söyləyib. O, Ankara və Bakının mesajlarının 10 noyabr bəyanatına əsaslandığını bildirib. 10 noyabr sənədi ağ-qara yazılıb, siyasətlə məşğul olan hər kəs oxuyub başa düşməlidir. Sənəddə hər şey yazılıb, kim siyasətdən az çox başa düşürsə, oxusun və o məqamların nə ilə nəticələnəcəyini anlasın, Akopyan əlavə edib. General Ermənistanın yenidən Qarabağı işğal edəcəyi ehtimalı ilə bağlı isə belə deyib, mən fəallarla yaşamıram. Akopyan Qarabağ məsələsinin artıq bitdiyini vurğulayıb. BMT Qarabağda qalacaq ermənilərin sayını açıqladı. BMT komandası regionda qalan icmaların nümayəndələrindən eşidib ki, Qarabağda 50 min arasında etnik erməni qalıb. Axar az xəbər verir ki, bunu BMT baş katibinin nümayəndəsi Stefan Dücarik deyib. O, BMT missiyasının yaydığı bəyanatı təkrarlayaraq, BMT nümayəndələrinin regiona bir günlük səfəri zamanı bütün dükanların bağlanmasına baxmayaraq, mülki infrastrukturun, o cümlədən məktəblərin, xəstəxanaların dağıdılması faktlarının aşkar edilmədiyini bildirib. Onlar son ateşkəsdən sonra dinc əhaliyə qarşı zorakılıq halları ilə bağlı heç bir məlumat eşitməyiblər, nə malqara, nə də ev heyvanlarının öldüyünə, kənd təsərrüfatı infrastrukturunun dağıdılmasına rast gəlinməyib, BMT sözçüsü bildirib. Dücarik qeyd edib ki, BMT komandası Qarabağa səfərini başa vurub, lakin regionda vəziyyətin monitoringi üçün Azərbaycan hökuməti ilə işi davam etdirir. Xankəndidə Rusiya-Azərbaycan patrulu atəşə tutuldu. Xankəndidə Rusiya-Azərbaycan birgə patrulu naməlum şəxs tərəfindən snayper silahından atəşə tutulub. Axaraz xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilib. Rusiya əmən atəş nəticəsində itkinin qeydə alınmadığını qeyd edib. Lavrovun Qarabağ saxtakarlığı Nikolla Savaş həddi aşır. Qarabağın Azərbaycanın tərkib hissəsi olması barədə qərar. Ermənistanın baş naziri Nikol Paşinyanın birbaşa iştirakı ilə qəbul edilib. Axaraz xəbər verir ki, bu sözləri Rusiya Xarici İşlər Nazirinin başçısı Sergey Lavrov deyib. İrəvandakı rəsmilər deyəndə ki, 2020-ci ilin noyabrında müharibəyə son qoymaqla bağlı saziş imzalamaqla Putin Paşinyanı Qarabağı Azərbaycana verməyə məcbur edib, bu yalandır. Bu müqavilədə 10 noyabr 2020-ci il tarixli bu müqavilədə yazılıb ki, Qarabağ Rusiya sülh məramlı kontingentinin məsuliyyət zonasıdır və ümumi anlayış vardı ki, Qarabağın yekun statusu haqda dialoq davam etdiriləcək. Ancaq bir il və yaxud il yarım sonra baş nazir Paşinyan Praqadakı hansısa növbəti Avropa sammitində Almatı bəyannaməsinə uyğun olaraq Ermənistan və Azərbaycanın bir-birini 1991-ci il sərhədləri daxilində tanıması barədə sənəd imzalayanda məsələ bağlandı. Daha sonra Brüsseldə bu termini Paşinyan yenidən istifadə etdi. Üstəlik, AB-nin yaydığı sözü gedən sənəddə Ermənistanın Qarabağda yaşayan ermənilərin taliyindən narahat olduğu və bu aqibətin hansısa yolla həll edilməli olduğu qeyd olunmur, Lavrov bildirib. Qeyd edək ki, Rusiyanın Paşinyan hakimiyyətinə qarşı sui-istifadə etdiyi bu tezis getdikcə inkişaf edir və təhriflərə, yalanlara daha çox yer verilir. Belə ki, 10 noyabr 2020-ci il bəyanatında keçmiş və Dağlıq Qarabağın statusu ilə bağlı heç bir söz yoxdur və onun hansısa gələcəkdə müzakirəsi də sənəddə əks olunmayıb. Əksinə, sənəd imzalandığı gün Prezident İlham Əliyev statusun cəhənnəmə getdiyi haqda rəsmən bəyanat verdi. İkincisi, keçmiş Dağlıq Qarabağın Azərbaycanın ərazisi olduğu bütün beynəlxalq sənədlərdə əksini tapıb, o cümlədən Rusiyada Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bir neçə dəfə ən yüksək səviyyədə elan edib. Hələ 2020-ci ilin dekabrında Rusiya lideri Vladimir Putin keçirdiyi illik mətbuat konfransında Dağlıq Qarabağ hər zaman Azərbaycanın tərkib hissəsi olub deyə bəyan etmişdi. Həmin mətbuat konfransı dünyanın 300-ə qədər böyük media qurumu vasitəsilə tirajlanmışdı. Bu baxımdan Lavrovun Qarabağın Azərbaycanın tərkib hissəsi olması barədə qərar ifadəsi Paşinyana qarşı daxili siyasi mübarizəni qızışdırmaq üçün istifadə edilən yalan təbliğatdır. Ancaq bu təbliğat və faktların təhrifi aşkar saxtakarlıq və Azərbaycanın ərazi bütövlüyünə qarşı eyham üzərində qurularkən çox eybəcər görünür. Bir erməni əsgər öldü, ikisi yaralandı, Azərbaycan təkzib etdi. Ermənistan Müdafiə Nazirliyi güya Azərbaycan ordusunun açdığı atəş nəticəsində bir hərbçisinin öldüyünü, ikinin isə yaralandığını bildirib. Axaraz xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyi ölən hərbçinin Aram Tigranpiç Köçəryan olduğunu bildirsə də, yaralananlar haqda məlumat verməyib. Xatırladaq ki, Azərbaycan Müdafiə Nazirliyi Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumatı qəti şəkildə təkzib edərək atəş açmadığını bildirib.
Əksinə, oktyabrın 2-si saat 17:20-dən 18:00-dək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Əzizli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu baxımdan erməni əskərlər arasında daxili atışma olduğu istisna deyil. Sərhəddə nə baş verir? Ermənistan yenə dayanmaq bilmir. Qarabağda mərkəzi hakimiyyətin bərpa edilməsi fonunda sentyabrın 30-unda Ermənistanın snayper atəşi ilə əskərimizi şəhid etməsi İrəvanın sərhəd gərginliyinə start verə biləcəyinin anonsu hesab edilə bilər. Baş verən proseslər onu göstərir ki, Paşinyan hakimiyyətinin sərhəddə mümkün eskalasiyada çoxtərəfli maraqları var. Məsələ ilə bağlı referansaza danışan politoloq Tofiq Abbasov bildirib ki, Azərbaycan hazırda təşəbbüsü tamamilə ələ keçirib. Ermənilərin bütün atdığı addımlar yalnız onların zəifliyini büruzə verir. Onlar demək olar ki, həm strateji baxımdan, həm də faktiki baxımdan məğlubdurlar. İndi hər hansı bir erməni əskərinin beyninə belə bir fikir gəlir ki, Azərbaycan əskərini öldürsün və ya yaralasın, bu ondan xəbər verir ki, bunlar artıq terrorla doğmalaşıblar. Bu kimi əməllər yalnız onların vəziyyətini bir qədər də kəskinləşdirəcək, çətinləşdirəcək. Politoloq qeyd edib ki, hazırda Ermənistanın vəziyyəti həm iqtisadi, həm sosial, həm də mənəvi-psixoloji baxımdan zəifdir. Onun sözlərinə görə, ermənilər bu çirkin əməllərindən əl çəkməsələr Azərbaycan bütün lazımi tədbirləri görəcək, ermənilər revanşizmdən əl çəkə bilmirlər, ona görə də bu kimi əməlləri gündəmdə saxlayırlar. Əgər çox dərinə getsələr, yenidən Azərbaycan lazımi tədbirləri görəcək. Bu səfər həqiqətən heç nə bağışlanmayacaq. Bu vaxta qədər biz çox dözmüşük, güzəşt etmişik. Tofiq Abbasov əlavə edib ki, oktyabrın 5-də İlham Əliyev və Nikol Paşinyanın Granadada baş tutacaq görüşündə sülh müqaviləsinin imzalanmayacaq. O, hesab edir ki, sülh müqaviləsi üçün hələ tezdir. Zəngəzur dəhlizinə görə müharibə olacaq. Artıq Ermənistanla Azərbaycan arasında. Ermənistan Zəngəzur dəhlizini danışıqlar yolu ilə açacaq. Yeni Sabahaz xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullazadə deyib. Qarabağ məsələsinin bitməsi, Azərbaycanın bütün ərazilərində suverenliyini bərpa etməsi Ermənistanla sülh müqaviləsinin önündəki maneələri qaldırdı. Azərbaycan zəhərli ideologiyalarının üstündən xətt çəkməklə ermənilərin separatçı arzularının reallaşmasına keçid yeri qoymadı. Ermənilər çətin də olsa, yeni, əslində belə olmalı olan reallıqla barışacaqlar. Hesab edirəm ki, Paşinyan hakimiyyətini qoruyub saxlasa, Azərbaycanla sülh müqaviləsini imzalayacaq. Hakimiyyətini qoruyacağına isə əminəm. Hazırda Ermənistan daxilində siyasi vəziyyət gərgin olsa da, müxlifət hakimiyyəti dəyişəcək gücdə deyil, ekspert bildirib. Məhəmməd Əsədullazadə Fransanın Ermənistandakı fəallığına da diqqət çəkib. Qənaətimə görə, Fransanın Ermənistanda müdafiə missiyası yaratması da Paşinyanın müdafiəsi və mühafizəsi üçündür. Paşinyan Qarabağ səhifəsini bağlayıb. Sadəcə Azərbaycanla sülh müqaviləsində güzəştlər qoparmaq üçün spekulyasiyaya yol verir. Qarabağ isə heç vaxt sülh müqaviləsində mövzu olmayacaq, bunu Ermənistan da bilir. Hesab edirəm ki, artıq Ermənistanla Azərbaycan arasında müharibə gözlənilən deyil. Zəngəzur dəhlizi ilə bağlı məsələnin hərbi yox, diplomatik müstəvidə həll olunacağını düşünürəm. Azərbaycanın hərbi qələbəsi diplomatik zəfər üçün də münbit zəmin yaradıb. Ermənistan Zəngəzur dəhlizini danışıqlar yolu ilə açacaq.